Əsgərlərin gücü sağlam və döyüşə hazır olması üçün onların qidalanması xüsusi diqqətdə saxlanılır. Daxili qoşunların hərbi hissəsində yerləşən yeməkxanada gündəlik menyular balanslaşdırılmış şəkildə hazırlanır. Burada hər bir porsiyaya həm kalorisinə, həm də vitamin dəyərinə görə ciddi şəkildə yoxlanılır. Əsgərlər 3 dəfə isti yeməklə təmin olunur. Səhər yeməyi, nahar və şam. Mətbəxdə gigiyena qaydalarına tam riayət olunur. Qidaların keyfiyyəti, saxlama şəraiti daim nəzarətdədir. Yeməkxana yalnız qidalanma yeri deyil, həm də əsgərlərin bir araya gəldiyi, qısa da olsa dincəldiyi bir məkandır. Vətənə xidmət edən igidlərin süfrəsi hər zaman bol və halal olur. Komanda TV davam eləyir. Hal-hazırda əsgər yeməkxanasındayıq. Əziz ekrana baxan analar, hər zaman narahat olursunuz ki, görəsən bizim övladlarımız nə yedi, nə içdi, harda yatır, onların şəraiti necədir? Və biz də dəfələrlə çəkiliş etdiyimiz hərbi hissələrdə çalışırıq ki, sizə sizin övladları göstərək ki, dövlətimiz tərəfindən onlara hər bir şərait yaradılır, onların yemək rasionu yüksək səviyyədə olur. Onlara mülkidən gələn analar yemək pişirir və onların yeməkləri həmişə doyumlu olur, ət yeməkləri olur və onların dilindən eşidəcəyik. Xoş gördük əsgər. Nuş olsun. Gördük, sağ olun. Necədir yeməklər, doyumludurmu? Bəli, bəli, tatlıdır. Hər şey qaydasındadır. Bax, bugünkü yeməyimiz, əziz operatorumuz çəksin, göstərsin, ətlə makarondur. Gördüyünüz kimi tərəvəz salatıdır. Sonra o da bulğur supudur. Ondan sonra bu meyvə şirəsidir. Çörək də ürəkləri istədiyi qədər əsgərlərə verilir. Yəni mülki yemək kimi bir şeydir, yəni fərqi yoxdur. Yəni hay mülki yemək bu. Sağ olsun dövlətimiz bizi düşünür. Yəni hər gün 200 qram, bəlkə 300 qram ət yeyirik. Nuş olsun. Çox sağ olun. Necədir yeməklər? Çox dadlıdır, hər şey yaxşıdır. Doyumludur? Bəli, bəli, bəli. Əskərliyə gələndə belə arıq idin, yoxsa burada arıqladın? Belə arıq idim. Arıq idin. Bəli. İdmanla məşğul olursan. Bəli, bəli. Xidmət necə gedir? Hər şey yaxşıdır. Yeməklər həmişə belə olur? Bəli, bəli. Hər şey çox yaxşıdır. Biz də özümüzə borc bilirik ki, bəs çəkək göstərək sizə, siz də rahat olasınız ki, sizin övladlarınıza hərbi xidmət zamanı dövlətimiz çox yüksək səviyyədə baxır. Onların yeməyi doyumludur, elədirmi? Bəli, bəli. Siz neçə aydır xidmət edirsiniz? Artıq 11 aydır xidmət edirəm. Maşallah, 11 ay. Bax, bu 11 ayda hər gün hərbi yeməklərdən yeyirsiniz də. Biz bildiyimiz kimi menyu fərqli olur. Necədir ümumiyyətlə, yeməklər dadlı olmur həmişə? Həqiqətən yeməklər çox dadlıdır. Adın ev yeməklərindən çox seçilmir. Çox iştahla, çox doyumludur həqiqətən. Sizi tanıyaq. Mən 9 ayın əsgəriyəm. Çalışıram daha doğrusu. Yeməklər də çox dadlıdır, yeməlidir, hər şey qaydasındadır. Doyumluqdur. Neçə aydır xidmət edirsən? 14 ay. 14 ay maşallah. Sən çox xidmət etmiş bir əsgər kimi, sənə baxan gənclər